Bu dəqiqələrdə isə biz qonağımızı qarşılayırıq, əziz tamaşaçılarımız. Ölkəmizin gənclər siyasət haqqında danışacaq. Gənclər və İdman Nazirinin müavini İntiqam müəllim Babayev ilə birgə. Hoş gördük, salamlayırıq İntiqam müəllim, buyurun. Buyurun, bu sizin mikrofonunuz. Buyurun, ürəyiniz harada istəyir, əyləşin. Hoş gəlmişsiniz. Şadır sizi salamlamaq İntiqam müəllim. Şübhəsiz, biz əminliklə deyə bilərik ki, ölkədə aparılan islahatlar gerçəkləşən... Yaxın eləşin bizə, zəhmət olmasa. Mərkəzdə İntiqam müəllim. Gerçəkləşən layihələr sırasında gənclərin xüsusi iştirakı var və bugün gənclər siyasəti dövlətimizin əsas istiqamətlərindən və prioritetlərindən hesab olunur. Onlar üçün yaradılan şərait göz önündədir. Amma əminliklə deyə bilərik ki, gənclər də fəaldır. Doğru mu düşünürük İntiqam müəllim? Siz də özünüz bəli. Bunu şahid edirsiniz. Xüsusilə üzr istəyirəm. 2019-cu ildə bizim gənclərimiz bu ildə, yəni bariz şəkildə öz müxtəlif layihələrində, müxtəlif işlərində göstərdilər və danışmağa bugün sözümüz çoxdur İntiqam müəllim. Sabahınız xeyir olsun. Təşəkkür edirəm dəvətə görə. Əlbəttə ki, hər il olduğu kimi Azərbaycan bütün istiqamətlərdə növbəti yeni uğurlara imza atır. Və söz yox ki, bu uğurlar sırasında gənclərlə bağlı olan inkişaf, gənclərin də uğurları göz qabağındadır və əlbəttə ki, bu ildə istisna olmadı. Kifayət qədər çoxlu sayda layihələr, tədbirlər, təkcə Gənclər və İdman Nazirinin xətti ilə bu il 140-dan artıq tədbir keçirilib, ölkə miqyaslı, beynəlxalq səviyyəli, 1500-dən artıq gəncin mübadiləsinə şərait yaratmışıq, yəni xaricdən Azərbaycana gələn gənclər, Azərbaycandan gedən gənclər və kifayət qədər çox maraqlı layihələr icra olunur. Bu il xüsusilə qeyd etmək istəyirəm ki, 1 fevral tarixində ölkə miqyaslı çox böyük bir toplantımız oldu və ölkə başçı cənab Prezident cənab İlham Əliyev şəxsin özü iştirak etdi tədbirdə və həmişə ənənəyə sadiq qalaraq gənclər qarşısında çox geniş, maraqlı çıxışı ilə yadda qaldı bu tədbir və gənclərə ünvanlanmış mesajlarla, yəni kifayət qədər çox maraqlı fikirlər və xüsusilə qeyd etmək istəyirəm ki, orada gənclərə müraciət etdikdə gənclərin təhsilli, intellektuallı olmağına çağırış və eyni zamanda da mütləq vətənpərvər olmalarına çağırış var idi. Cənab Prezident hər zaman gənclərlə keçirilən görüşdə milli mənəvi dəyərlərə sahib çıxmaq, vətənpərvər olmaq bu kimi istiqamətlərdə hər zaman gənclərlə çağırış edib və Azərbaycan gəncliyi də hər zaman bu çağırışa cavab olaraq Cənab Prezidentin ətrafında sıx birləşib və ölkədə gedən islahatlarda, ölkədə gedən quruculuq işlərində gənclərimiz həmişə fəal iştirak edir. Yəni, bu il Azərbaycanda kifayət qədər, bilirsiniz ki, biz beynəlxalq səviyyədə çox geniş əməkdaşlıq edirik. Bir sıra beynəlxalq təşkilatlar var ki, bilavasitə Azərbaycan gəncliyinin təşəbbüsü ilə, Azərbaycan gənclərinin fəal iştirakı ilə yaranıb və bu ildə iki belə bir qurum da əlavə olundu. Bilirsiniz ki, Azərbaycanda keçirilən qoşulmama hərəkatı üz dövlətlərin zirvə toplantısı ərəfəsində eyni zamanda... Gənclərin sözünü demək istəyir, deyəsən. Biz bu imkanı yaradacaq biraz sonra. Eyni zamanda biz gənclərin samitini keçirtdik və yeni bir təşkilat Azərbaycan gənclərinin təşəbbüsü yarandı. Qoşulmama hərəkatı gənc liderlərin şəbəkəsi formalaşdı. Eyni zamanda da bilirsiniz ki, Türk Şurasının zirvə toplantısı keçirdi. Onun da ərəfəsində Türk Şurası Gənclər Platformasının ilk baş asambleyası Bakıda başlatdı. Yenə də Azərbaycan gənclərinin təşəbbüsü ilə. Bir sıra digər tədbirlərimiz keçirilib, layihələr icra olunub, gənclər üçün düşərgələr keçirilib, müxtəlif könüllülük hərəkatının inkişafı üçün şərait yaradılıb ki, yeni gənclər bu hərəkata qoşulub və maraqlı layihələrdə iştirak ediblər. Bu beynəlxalq layihələrdən söhbət açdıqda siz də təsdiqləyirsiniz İntiqam müəllim ki, hətta biz MDB səviyyəsində belə gənclərimizin irəli sürdüyü ideyaları onlara təqdim etmişik. Bəli, Azərbaycanda MDB üçün 100 ideya adlı beynəlxalq müsabiqənin final mərhələsi keçirildi və sərgisi təşkil olundu və çox böyük maraqla qəbul edildi və əslində bu yarışın, bu müsabiqənin əsasnaməsi dövlət başçıları tərəfindən qəbul edildikdən sonra ilk dəfə olaraq keçirilən tədbirdir və yenə də bu Azərbaycanın qismətinə düşdü bu ilkə imza atmaq. Eyni zamanda paralel olaraq MDB-nin Gənclər İşçilər Şurasının iclası keçirilirdi. Düşünürəm ki, burada da biz gəncləri elmə həvəsləndirmək, gənclərin digər ölkələrdən olan həmkarları ilə
bir əlaqələrin qurulması, təcrübə, informasiya mübadiləsi üçün şərait yaratdıq və kifayət qədər bu il regionlarda fəal, yəni belə aksiyalarımız keçirilib, həm dövlət müstəqillik günü ərəfəsində, həm dövlət bayraq günü ərəfəsində çox böyük coşku ilə, fəallıqla gənclərimiz yerlərdə bu kütləvi tədbirlərdə iştirak edir və bütün bunlar yenə də təkrar edirəm, Azərbaycan gəncliyinin vətənpərvərliyinin irəli gəlir və öz ölkə prezidentinə, onun apardığı siyasətə hər zaman inam, etimad və dəstək olaraq keçirilir və Azərbaycan prezidenti də cənab İlham Əliyev hər zaman gənclərdə etimadını göstərir. Yəni gənclərin bir gün idarə etmədə irəli çəkilməsi, gənclərin seçkili orqanlarda təmsilində şərait yaratmaq, gənclərin ölkənin həyatında fəal iştirak etməsində şərait yaratmaq bu həm o etimadın bariz nümunəsidir və bu da Ulu Öndər Heydər Əliyev siyasətinin davamı deməkdir. Yəni həmin o dövlətçilik ənənələrindən qaynaqlanan bir siyasətdir ki, bugün yeni müstəvidə yeni zirvələr fəth olunur, yeni hədəflər dəf edilir və Azərbaycan gəncliyi inanıram ki, bundan sonra da həm ölkə daxilində, həm beynəlxalq miqyasda kifayət qədər çoxlu yeni uğurlara imza atacaq. Çox gözəl və elmi potensialdan danışırıq. Vax, istedadların hazırlıq laboratoriyasının təşkil olunması, səyyar kitabxana, bayaq siz regionlardan, rayonlardan danışdınız. Yəni, bu layihələri biz xüsusi qeyd eləməliyik ki, bu da Azərbaycan gənclərinin elmi fəaliyyətinə, eyni zamanda elmi olan biliklərinin həvəsinin artırılmasına xidmət edir və eyni zamanda yaradıcı gənclərlə bağlı bizim yaradıcı gənclərimiz artıq sözlərini demək istəyirlər. Nə deyirsiniz? Meydanı verək onlara. Bu imkanı yaradaq. Buyurun.
Təşəkkürlər, əziz gənclər, müasir tərzdə. Bəli, biz gənclərdən söhbət açıldı. Əminliklə deyə bilərik ki, İntiqam müəllim, onlar nə qədər müasirdir, bir o qədər də azərbaycanlıdır, azərbaycançılıq ideallarını saxlayırlar, qoruyurlar, təbliğ edirlər və istənilən sayədə çalışdığı vəziyyətdə onlar bunu bir üzə verirlər. Və İntiqam müəllim, mən bax, bayaq biz yaradıcı gənclərdən danışdıq, eyni zamanda regionlardakı gənclərimizdən danışdıq. Mən istərdim ki, bu ilin dekabrında artıq fəaliyyətə başlayan kənd gənclərinin inkişafı ilə bağlı, yerli layihəsi ilə bağlı da sizin fikirlərinizi öyrənək. Çünki əslində bu regionlarda, kəndlərdə yaşayan gənclərə olan böyük bir dəstəkdən xəbər verir. Düzdür, artıq bir aydan qısa bir müddətdir öz fəaliyyətinə başlayıb. Hər halda bu layihənin uğurlarının çox böyük olacağına biz ümidliyik. Bundan əvvəl onu qeyd etmək istəyirəm ki, həqiqətən də, yəni Azərbaycan gəncliyinin uğurudur ki, bugün gənclərimiz həm yeniliyə açıldılar, dünyaya inteqrasiya edirlər, müasirdirlər, eyni zamanda öz milli mənəvi dəyərlərinə sahib çıxırlar. Qeyd etdiniz, yerli kənd inkişaf proqramının da əsas hədəfi ondan ibarətdir ki, bugün kifayət qədər gənclərimiz regionlarda, bölgələrimizdə var və yerlərdə aparılan inkişaf proqramları nəticəsində geniş infrastruktur formalaşır, müvafiq şərait yaradır ki, gənclərin hər tərəfli inkişafı, azda vaxt təşkil üçün imkanlar olsun. Biz bu layihə çərçivəsi ilə düşündük ki, bu islahatlar çərçivəsində bir öz töhfəmizi verək. Yəni, bugün yerlərdə Bakıdan bölgələrə deyil, artıq bölgələrdən ən ucqar kəndlərə belə addım ataq və oradakı gəncləri də aktivləşdirək, fəallaşdıraq, onları həm öz yaşadığıları məkanların inkişafına töhfə verməyə təşviq edək, eyni zamanda onların potensialını aşkar edək, onlara müəyyən bilgilər əldə edək, liderlik bilgiləri komanda şəklində fəaliyyət göstərmək, hansısa istiqamətdə təşəbbüsləri reallaşdırmaq, o ideyanı formalaşdırmaq qabiliyyətini vermək. Bu yerli proqramına yanaşılıq mən də bacararam adlı layihəmizdə icra olunur. O da paralel olaraq regionlarda keçirilir. Və əsas hədəf odur ki, maksimum bölgələrdəki gənclərin potensialından istifadə edək. Onları yeni texnologiyalara təşviq edək, onlar arasında təbliğ edək. Onlar üçün müxtəlif təlimlər, treninglər keçirməklə onların dünya görüşünü artıraq, onları Azərbaycan vətəndaşı olaraq, Azərbaycan gənci olaraq maksimum bu belə deyək də ictimai işdə özlərini reallaşdırmağa, özünün inkişafına şərait yaradaq və düşünürəm ki, bu proqram uzun müddətli olacaq. Yəni, əslində bizim niyyətimiz odur ki, yəni, bu hər il davam etsin yeni kəndlərdə, yeni qəsəbələrdə. Daha əvvəl dediyiniz kimi səyyar kitabxana da əslində buna xidmət edir. Çünki bu səyyar kitabxana hal-hazırda Astaradadır. Daha sonra digər cənub bölgənin rayonu və şəhərlərində olacaq və ideya ondan ibarətdir ki, gənclər arasında kitaba marağı artırmaq, bunu təşviq etmək. Təmənnasız, elektron şəkillər bilə. Bəli, orada təxminən 3000 adda kitablarımız var, eyni zamanda 11000 adda elektron yəni formatında var və gənclər bu kitabxanadan həm oxuya bilər, həm özü üçün o flash kartlarına köçürə bilərlər. Şərt odur ki, kitabı götürüb oxuyub qaytarmaq. Amma bəzən əksər halda... O qədər xoşlarına gəlir. Gəncdir, onların gəncliyinə keçək. Daha az sarı qaydır. Biz buna da razıyıq. Kitab oxusu olursa ayırmıyorum. Bəli. Onlar özəl gəldiyilər ki, onlar qalsın. Biz dedik, böyük məmniyyətlə, tək kitaba həvəs olsun, kitab oxunsun. Dünya görüşü artsın və biz hər zaman çalışırıq kitabxanı yenilənsin, müasir ədəbiyyatla, tarixi ədəbiyyatla, tədris vəsaitləri və s. Ümumiyyətlə, bölgələrdə layihələrimiz, yəni həmin o istedilən hazırlıq laboratoriyası da ta əvvəl bölgələrdən başlayır, sonra Bakıda bitir. Yəni, ümumiyyətlə, düşünürəm ki, bütün bu layihələr öz növbəsində yeniyetmələrin, gənclərin dünya görüşünün artmasına, intellektual inkişafına, vətəndaşlıq tərbiyəsinə xidmət edən layihələrdir və biz bu istiqamətdə nazirli olaraq işimizi davam edəcəyik əlaqədar təşkilatlarla, dövlət qurumları, ictimai təşkilatlarla birgə olaraq hədəf birdir. 21-ci əsrdə güclü Azərbaycan dövlətinin güclü gənc vətəndaşlarını formalaşdırmaq, tərbiyə etmək və onlar da bu həm Azərbaycanın bugünü olaraq, həm Azərbaycanın sabahı olaraq o məsuliyyəti dərk etməlidirlər və canla başla bu
proseslərdə fəal iştirak etməkdir. Və biz də bu işdə sizinlə birgəyik. Onların bir qismi haqqında söhbət açdığımız layihələrin Azərbaycan televiziyasında, Mədəniyyət kanalında bugün video formatda öz əksini tapıb. Maraqlısı bir sənəd, Nəcibə, yəqin ki, sən də təsdiqləyirsən. İntiqam əlində bu fikirlə razılaşır. Haqqında söhbət açdığımız layihələr özü özlərində fərqlidir. Amma eyni zamanda biri-birini sanki tamamlayır. Onlardan biri də ölkəmizi tanıyaq və tanıdaq layihəsidir ki, gənclərə biz doğma diyarımızı tanıdırıq, təbliğ edirik. Eyni zamanda müxtəlif marşrutlar müəyyən olunduğu halda bəlkə də onlar ümumiyyətlə yaxın gələcəkdə öz yollarını oradan salmayacaqlar. Amma artıq bu onların həyat tərzində belə təsirsizə düşmür. Vətənpərvərlik tərbiyəsində diyarşünaslığın inkişafı mühüm bir amildir. Çünki gənclər yaşadıqları məkanla yanaşı olaraq qonşu rayon və şəhərlərin tarixi ilə mədəniyyətinə tanış olmalıdırlar. Mədəni abidələrimizi tanımalıdırlar. Onların mühafizəsində iştirak etməlidirlər. Abadlıq işlərində iştirak etməlidirlər. Bəzən görürsən ki, daha artıq gənc olanların da bəzən xarici daha çox olurlar, nəinki qonşu bölgədə. Düşünür ki, bu cür düşərgələrin, bu cür səyahətlərin təşkili ilə biz vətənə məhəbbəti təşviq etmiş oluruq. Və ümumiyyətlə Azərbaycan televiziyasında yayımlanan, artıq uzun illərdir yayımlanan Mən Azərbaycanlıyam intellektual telelayihənin də əsas divizyonundan ibarətdir ki, Azərbaycanı tanıyaq və tanıdaq. Yəni orada da yəni müxtəlif suallar vasitəsilə gənclər arasında tariximiz, mədəniyyətimiz təbliğ edilir və eyni zamanda da bu gün bölgələrdə biz həm vətənimizi tanıtdırırıq, həm milli qəhrəmanlarımızı tanıtdırırıq, həm gəncləri özlərinə birbirini tanıtdırırıq, onların özlərində özlərinə ümidi daha da inkişaf elətdirib, özünə inamı artırırıq. Ümumiyyətlə, Azərbaycanda dövlət gənclər siyasəti ki, vaxtı ilə Ulu Öndər Heydər Əlim ideya və arzuları, istəkləri əsasında bir möhkəm zəmində formalaşır və bugün uğurla davam edir. Düşünürəm ki, bu əsas hədəf ondan ibarətdir ki, vətənpərvər Azərbaycan gəncliyini inkişaf etdirmək, yetişdirmək, çalışdırmaq və onlar da vətəndaş olaraq hər zaman Azərbaycan hər bir sahəsində öz imzasını atacaqlar. Mütləq gələcəkdə uğurlarımız arasında Azərbaycan gəncləri adları olacaq, nəinki ölkə daxilində, beynəlxalq miqyasda. Bunun üçün bir gün ölkə başçısı Cənab İlham Əliyevin apardığı siyasət tam şərait yaradır ki, gənc özünü reallaşdıra bilsin, gənc inkişaf etsin və Azərbaycanımızı da tərənnüm etsin. Bəli, bugün onlar xoşbəxt dövlətin xoşbəxt gənclərdilər. Və əlbəttə ki, biz sizə uğurlar arzulayırıq. 2020-ci il artıq qapının astanasındadır. Bilir ki, işləriniz çoxdur, qarşıda tədbirlər var. Deyək ki, Bişkekdə, Qazaxıstanda keçiləcək ikinci idman oyunları Türk Universiadası, Türkiyədə baş tutacaq 4-cü dünya köçəri oyunları və s. və ilaxır. Biz sizə bütün bu işlərdə uğurlar arzulayırıq İntiqam Əlim və yeniliklərlə, uğurlarımızla əlbəttə ki, studiyamızda sizi salamlamaq hər zaman xoşdur. Qarşıdan gələn Dünya Azərbaycanlıların Həmrəylik günü və Yeni İl bayramı münasibəti ilə də təbrik edirik. Sizinlə bahəm. Mən də sizi təbrik edirəm. Bayramlarınız mübarək. Həmişə bax, bu cür xoş ovqatda olasınız. Zövq aldıq sizinlə ünsiyyətdən və elə hər dəfə bizim proqramımıza təşrif buyurduğu halda bugün də İntiqam müəllim maraqlı, məzmunlu, informativ xarakter daşıyan məlumatları bizə tamaşaçılara təqdim etdi. Və bu dəqiqələrdə isə daha bir musiqimiz var əziz tamaşaçılarımız. Samira Arimaryan gözəl bir yufa təqdim edəcək. Buyurun, Samira. Sahildə başlar bütün sevgilər, nağıl olar, gün gələr, günəş sönər, hər şey bitər. Sahildə
Təşəkkür edirik sizə. Təşəkkür edirik. Enerji dolu, pozitiv, gözəl bir xanım. Mən sizə təşəkkür edirəm. Bir daha sizlərlə belə deyək də səhər-səhər verilişində görüşməmə çox-çox şadam. Maşallah. Siz bu verilişə veriliş də sizə çox yaraşır. Təşəkkür edirik. Minnətdarıq. Çox xoş oldu. İfalarınızla biz tamaşaçıları sevindirdiniz. Biz isə Mavi Gözlü Xəzərin sahilindən, Beynəlxalq Muğam Mərkəzindən günəşli bir səhər çağında proqramımızı davam edirik. Günəş dolu bir veriliş təqdim edirik sizə. Biz izlədiyinizə görə dəyərli təşəkkürümüzü bildirik. Təqvimdə 24 dekabr tarixidir. Həftənin artıq biz ikinci günü sizinlə birlikdə yaşamaqdayıq. Bu gündən nəyisi gözləyirsə nəsibiniz olsun. Çoxları günəşli hava arzusundaydılar. Bu da artıq reallıqdır. Və həqiqət ondan ibarətdir ki, Azərbaycanımız anban inkişaf etməkdədir. Biz buna necə sevinməyək və bu haqda necə danışmayaq? Bəli, xüsusilə də belə bir havada gözəl, amma günəş olmasına baxmayaraq, o belə deyək də, o gözəl havanın təmizliyini biz bu xüsusilə müşahidə edirik. Və belə bir havada əlbəttə ki, paytaxtımızın, Bakımızın o həm qədim, həm də müasir memarlıq abidələrini gəzmək insana xüsusi bir zövq verir. Və bugün də Azərbaycanda gözəlim Bakını gözəl abidələr bənziyir. Onların hansı bir-birindən gözəldir söyləmək çətindir. Hər halda paytaxtımıza gələn turistlər də bunu söyləyirlər. Bəzi tamaşaçılarımız biz də Beynəlxalq Muğam Mərkəzindən, Azərbaycan mədəniyyətinin, milli muğamımızın göstəricisi, stimulu olan bax bu mərkəzdən sizi salamlayırıq.